işbarət tibbi sovurta hesablamalar aparılır, müvafiq ödənişlər aparılır. Yəni bu hesablam və ödənişlər də ki, yəni tibbi sovurta haqqında Azərbaycan Respublikası Qanunla təsdiqlənir. Hesablamalarda yəni birə çaşqınlıqlar baş verir. Bunu ə, aydınlaşdırmaq üçün konkret məddə məddə istinad edəcəm. Budur ki, həm tibbi sovurta haqqında 15-ci haqqında qanun 15-ci maddəsi nəzər tutulursa, orada da yazılmışdır ki, həm işə götürənlər, işə götürənlər, həm də işçilər yəsar yəni, sığorta onlanlara adlandırır. Orda sığorta onlanları da ki işlər ki yəni e, sayılır. Amə haqqının e, 8000 manata dəq olan hissəsi 2%, fazı, ondan yuxarı olan hissədəki e, siz 0.5% məbləğində icbari tibbi sığorta e, icbari tibbi sığorta ödənilməli və hesablanmalıdır. Sual olunur. Məsəl üçün təq ki işçinin 1 ay ərzində Demə bu praktikada baş verir və de, də gündə, gündəlik gündəlik bizlə rastlaşdır. İşçi ay azda həm əmək qala bilər, həm işçi ə, maddi yardım ala bilər, mükafat ala bilər, əməkli əlavələri ala bilər, hədiyyələr ala bilər. Bundan əlavə məsəl üçün işə götürən tərəfinin işçinin hansısa bir xərcinin kompensasiyası ola bilər. Bu da onun gəliri sayılır. Yaxşı, bütün bunlara icbari tibbi xərcə hesablanmalıdır. Bunu araşdırmaq üçün qanunda olan ifadəyə fikir vermək lazımdır. Yazmışdıq ki, əmək haqqının indin öbəs olmaydı açıq. Yaxşı, əmək haqqı dedikdə nə başa düşülür? Əmək haqqının tərkibindədir. Bunun da açıqlaması dəyərdir birbaşa yazılmışdır. Əmək Məcəlləsinin 157-ci maddəsində. Əmək Məcəlləsinin 157-ci maddəsinə görə əməkin tərkibinə üç gəlir növü daxildir. İşçinin tarif vəzifə maaşı, işçinin e, yəni e, bu tarif vəzifə maaşına əlavələr və mükafatlar. Onlar artıq birbaşa əməyənin tərkibinə daxil olan belə gələn ödənişlərdir. Yenə də sual çıxır. Yaxşı, bütün əlavələr, bütün mü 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 mükafatlar mı əməyənin tərkibində daxildir? Yox. Burada əsas məqsəd, əsas səbəb nədən ibarətdir? Əsas tələb nədən ibarətdir? tari və vəsait mərcil bildik. Əlavə-lər və mükafatlar ya işçinin əmək müqaviləsində nəzərdə tutulmalıdır, bu yəni konkret bu yəni bu hallar bu tələblər olmalıdır, ya da ki işə götürənin əmək ödənişi sistemində buna nəzər tutmalıdır. Bir dəfəlik mükafatlar, bir dəfəlik əlavələr, bir də e, müəyyən bonuslar, hansı ki bunlar əməkçi sistemində nəzər tutulmubsa, maddi yardımı artıq əməklinin tərkibinə daxil olmadığına görə bunlardan icbari tibbi sığortalar hesablanmayacaq ödənişədir. Məcburi dövlət sosial sığorta hesablamaları üzrə tutulmalar, üzrə işçilikdən sığorta üzrə və icbar tibbi sığorta üzrə hesablanıb tutulmalar eyni olmaya bilər, daha doğrusu eyni olmur. Yəni nəyə görə? Məcburi dövlət sosial sığortalar 2 il aylıq gəlirlə hesablanır. Əlbəttə, orada da müəyyən düzəlişlər vardır ki, yəni sosial sığorta haqqıdan qalın tələbləndirməyə müəyyən düzəlişlər vardır. Hansı ki, onlar tutulmayacaq hesablanıb hesablanır və əssə e, icbari tibb sığortası e, icbari tibb sığortası ilə hesablamada fərqlər baş verə bilər.